Avtomobil yollarının kənarlarında tullantılara rast gəlinir. Mingəçevir Şəhər Dövlət Yol Polisi Bölməsinin baş inspektoru Tahir Qarayev bildirir ki, həmin tullantılar əsasən nəqliyyat vasitələrinin sürücüləri və digər vətəndaşlar tərəfindən atılır. Vətəndaşlar özləri də deyirlər ki, bu hallara yol vermək düzgün hesab olunmur. Çünki bütün hallarda həmin tullantılar məhz insanların özləri tərəfindən təmizlənir. Sigareti çəkirlər, qutusunu tulluyurlar. Süpürdüyümüz yerdə bir də görsən maşınla gedir, kağızı tulluyur. Demir ki, süpürükdən de təmizlik hamı üçündür. Hər yerdə zibir kutuları qoyurlar, ora tullasınlar. Biz xahiş edirik ki, ora tullasınlar. İnspektor Tahir Qarayevin sözlərinə görə, bəzən avtomobildən atılan hər hansı bir tullantı arxadan gələn digər nəqliyyat vasitələri üçün təhlükə yaradır. Amma qanun bunu edənləri cavabsız qoymur. Bu hərəkətləri törədən vətəndaşlar üçün İnzibati Xətalar Məcəlləsində cərimələr də nəzərdə tutulur. İstənilən halda nəqliyyat vasitələrindən bayıra zibil atarkən, həm sərnişinlərin zibil atması, həm nəqliyyat vasitələrinin sürücülərinin zibil atması nəqliyyat vasitəsini idarə edən şəxsə, yəni sürücüyə inzibati məsuliyyət yaradır ki, bu inzibati məsuliyyət də İnzibati Xətalar Məcəlləsinin 151.1-ci maddəsində nəzərdə tutulmuşdur ki, həmin sürücü barəsində 40 manat məbləğində inzibati cərimə yazılır tərəfimizdən. Ekspertlər bildirirlər ki, bəzi hallarda cərimələr belə vətəndaşları bu hərəkətlərindən çəkindirmir. Mirvari Nurlu, Ramin Ələsgərov, Elşən Əhmədov, Mingəçevir, Yevlax.